Bakıda məktəblilərin qəzaya uğradığı mikroavtobusun sürücüsü həbs edilib. Belə ki, dekabrın 7-si səhər saat 8 radələrində Abşeron rayonu Hökməli qəsəbəsinin ərazisində 28 yaşlı Mübariz Kərimov idarə etdiyi Mercedes 208 markalı 8-i məktəbli olmaqla ümumilikdə içərisində 10 nəfər sərnişinin olduğu mikroavtobusu hasara vurub. Nəticədə Kərimov və mikroavtobusda olan sərnişinlər, Hökməli və Sultəpə qəsəbələrinin sakinləri 29 yaşlı Lumu Məmmədli, eləcə də 7, 10 və 14 yaşlı uşaq Uşaqlar xəsarət alıblar. Sürücü verdiyi ilkin ifadəsində qəzanın baş verdiyi gün sərnişinləri orta məktəbə apararkən qəflətən qarşısına çıxan az yaşını vurmamaq üçün nəqliyyat vasitəsini yolun hərəkət hissəsinin kənarına çəkdiyini, lakin bu zaman idarəetməni itirərək hasara çırpıldığını bildirib. Lakin müəyyən olunub ki, valideynlərlə aralarında əldə olunan şifahi razılaşmaya əsasən Kərimov gündəlik olaraq qəsəbə sakinlərindən bir qrup məktəblini və onların valideynlərini məktəbə aparıb gətirirmiş. Heç bir təhlükəsizlik tədbirləri görülməyən, müvafiq tanınma nişanı ilə təchiz edilməyən, əsasən qəsəbə və məhəllə daxili yollarda sürülən mikroavtobuslara məktəbliləri daşıyan Mübariz Kərimovun ümumiyyətlə sürücülük vəsiqəsi olmayıb, onun barəsində həbs qəti imkan tədbiri seçilib, araşdırma aparılır.